Şuşada doğum gününü qeyd etmək. Qəhrəmanımız Xəyal Balakişiyevin ən böyük arzusu bu idi. Əvəz olunmaz evlat, ehtibarlı dost, vəsiliyyətli iş yoldaşı. Ömrümün axırına qədər danışıram, xəyal haqqında söhbətim qurtarmaz. Vətənpərvər, vətənin canından üstün tutan bir oğul, mərd oğul, qəhrəman oğul. Xəyal Balakişiyev həyatını dəfələrlə riskə ataraq ən təhlükəli ərazilərdə qorxmadan döyüşüb. Azərbaycan bayrağını vətən bilən şəhid Xəyal Balakişiyev müharibəyə gedərkən yarı yoldan qayıdır. Vətənin əmanətini götürməliyəm deyir. Əskərlikdən gətirdiyi kiçik bayrağı özü ilə aparır. Hər bir şəhidimiz qəhrəman olduğu kimi, o da bir qəhrəman, ürəkli bir qardaş idi biz üçün. Bütün döyüş əməliyyatlarında həmişə öndə, özün qabağa verərdi. Xəyalla oktyabrın 4-dən 5-dən keçən gecə hərbi komissarlıqda tanış olmuşuq. Yəni bir yerdə könüllü cəbhəyə yollanan günü. Xəyaldan çox sözlər danışa bilərəm. Xəyal yəni elə bir mərd oğuldu ki, hər bir şəhidimiz kimi, hər bir qazımız kimi. Xəyalla yəni bizim yeməyimiz, içməyimiz, hər günümüz bir yerdə olub, dərdimiz, sirrimiz. Prezident İlham Əliyevin sərəncamı ilə Xəyal Balakişiyev ölümündən sonra vətən uğrunda Füzulinin azad olunmasına görə və cəsur döyüşçü medalları ilə təltif olunub. Xəyal Balakişiyev oktyabrın 25-də Füzuli döyüşləri zamanı qəhrəmancasına vuruşarkən şəhid olub. Bugün onun doğum günündə yaxınları, dostları yaşadığı ünvanda xatirə lövhəsinin açılışına toplaşdılar. Fidan Babayeva, Qəhrəman Məmmədov, Ayşəm Rüstəmova, Xəbərlər.